Gördüğünüz kimi brilliantovu gorlisalarımızdı. Bizde alınmış balalardı. Erkek bizden aralıda oturandı. Dişi ise o birisi baladı. Erkek 6 aylığa yakındı. Dişi 4-5 aylıqdı. Hələ ki bunlardan bala almaq bu dəqiqə çox da önəmli deyil. Önəmli olan bunları yerlərinə adapte eləməkdir. Bunları isə hal-hazırda köçürdürəm. Siz bildiyiniz o gözəlliyin içinə. İndi sizə göstərəcəm. Orada bunlar necə bir şəraitdə yaşayacaqlar. Qorlitsalara baxırsınız, nə gözəl incə bir quşlardır. Bu quşlarımızı köçürdəcəyik bu qəfəsin içinə. Bu qəfəs bildiyiniz kimi kompozisiya sam pasibi, ümumi kompozisiya ASTV adlanır. Kompozisiyanı televizorun yaşayında yığmışam. Burada çox maraqlı bir detala sizin diqqətinizi cəlb eləmək istəyirəm. Baxın, ağac kötüyün içində yuva. Bu elə qoyulmalı ki, profesional baxımdan yuvaya götürüb baxmaq, qulluq eləmək olsun, ona görə bu heç bir çətinlik yaratmasın. Həm də quşların orada yaşamağı çox münasib olsun, çox yaxşı olsun, çox rahat olsun. İndi mən quşlarımızı götürdüm o qəfəsə. Ondan sonra sizə bir də nümayiş elətdirəcəm. Baxacaqsınız, görəcəksiniz ki, həqiqətən də quşlar qayğı tələb edən bir heyvan növüdür. Onların mütəmadi qəfəsləri gözəlləşdirilməlidir, özlərinə uyğun, bu gözəlliyə uyğun bir şeylər düzəltmək lazımdır. Quşlarımızı götürdüm, növbəti ardında sizə nümayiş elətdirəcəm quşların orada olan vəziyyətini. Bəli, gözəl izləyicilərimiz, hal-hazırda quşlarımızı götürdük bu qəfəsə. Göstərdiyim kimi qəfəsin yuva qoyma sistemi, yuva sistemi çox orijinal, çox həqiqətən də xoşa gələn bir formada alındı. Ona görə də çalışmaq lazımdır, işləmək lazım ki, müəyyən gözəllikləri görə bilək. Növbəti dəfə yəqin ki, bu quşlar burada adapta eləyəndən sonra, bura uyğunlaşandan sonra onları jorduçka üzərində, yuva üzərində çəkib sizlərə göstərəcəm. Bəyəndirinizsə kanalımıza abunə olun. Kommentlər bölümündə fikirlərinizi yazın. Uğurlar.